kassa aparatından istifadə sahibkara hansı üstünlükləri qazandırır? Kassa aparatları bəzi fəaliyyət növləri istisna olmaqla bütün pərakəndə ticarət və iaşə obyektlərində təqdim olunmalıdır. Bu zaman hər bir sahibkar təmin etməlidir. Əhali ilə nağd pul hesablaşmalarının kassa aparatı vasitəsilə rəsmiləşdirilməsini, qanunvericilikdə nəzərdə tutulan məlumatların kassa aparatının yaddaşına daxil edilməsini, alıcılara kassa çekinin təqdim olunmasını, kassa çekində bütün zəruri məlumatların əks olunmasını. Hər bir sahibkar dövriyyəsini kassaya vurmaqla bu üstünlüklərdən faydalana bilər. Uçotunu rahat və dəqiq aparar, dövriyyələr üzrə istər operativ, istərsə də müəyyən tarixlərə görə hesabatlar əldə edə bilər, satıcılarına daha rahat nəzarət edər. Nəzarət kassa aparatından istifadə edən sahibkar qanun qarşısında dürüst olaraq cərimələrə, vergilərini vaxtında və real məbləğdə ödəyərək isə əlavə yoxlamalara məruz qalmır. Birlikdə kölgədən işıqlığa doğru Azərbaycan Respublikası Vergilər Nazirliyi.